Dəyərli müştərilərimiz, bir kompleksdə yaşamaq üçün ən ideal, ən vacib nə varsa, hamısı bu mənzilimizdə var, şəhərciyimizdə var. 5-ci mərtəbə, 10 mərtəbəli binanın 5-ci mərtəbəsində İsfaznoy mənzildir, 3 otaqlı mənzildir. Yeni Bakı yaşayış kompleksində yerləşir. Yeni təmirdən çıxıb kupça var. Kupça hal-hazırda əlimizdədir. Mənzilimizin gözəlliyi ilə koridordan hiss olunur. Təmirinin bahalığı. Qapıdan girən kimi sağda böyük paltar şkafı yığılıb. Mənzilimizin giriş qapısı dəyişilib, seyf qapı qoyulub. Deməli, dəyərli müştərilərimiz, bu bir yataq otağıdır. İkinci yataq otağı, sanitar qovşağımız. Peki sanitar qovşağından başlayaq. Çox gözəldir. Həqiqətən yeri mərmərdə, alt üstü polla təchiz olunub. Sanitar qovşağımız. Dəyərli müştərilər, buradan ara kəsmə şüşə qoya bilərsiniz. Sanitar qovşağımız çox böyükdür. 10 mərtəbəli binanın 5-ci mərtəbəsində yerləşir. Su, işıq, qaz, lift. Bəlkə qonaq otağımız çox gözəl. Bunu axıra saxlayacağam. Keçək indi yataq otağına. Bax, bir yataq otağıdır. Bu yataq otağından balkonumuz var. Kombi sistemimiz tam işlək vəziyyətindədir, yığılıb, hazırdır. 75 kvadrat metrdir. 3 otaqlıdır. Yer çəkən mənzildir. Dəyərli müştərilərimiz, orta mərtəbədir, orta mənzildir. Narahat olmayın. Yataq otağı maşallah, yataq otaqları elə bilin ki, qonaq otağıdır, çox böyükdür. Bəh, bəh, maşallah olsun. Qonaq otağımıza baxın. Çox gözəldir, həqiqətən. Studiya mətbəxdir, arac kəsməsində şüşə var, dəyərli müştərilərimiz. Amma çox həqiqətən rəng seçimləri çox gözəldir. Mənzilimiz həqiqətən əladır. 75 kvadrat metrdir. Start qiymətimiz 138 min manatdır. Tam Yeni Bakı yaşayış kompleksində, Masazırda. Bir də məktəbi göstər zəhmət olmasa. Məktəbimiz, dəyərli müştərilərimiz, 50 metr olar maksimum ara məsafəsi. Kanalımıza abunə olun ki, növbəti mənzillərimizi görə bilərsiniz. Sağ olun.